məlumat üçün bildirək ki, Vətən müharibəsi əlillərinə kömək İctimai Birliyinin təşkilatçılığı və Facility Management qrupun dəstəyi ilə 44 günlük Vətən müharibəsində torpaqlarımızın azadlığı uğrunda fədakarcasına döyüşmüş Vətən müharibəsi əlilləri və iştirakçılarına tibbi xidmət göstərmiş həkimlərimizə mənəvi dəstək olmaq məqsədi ilə tədbir keçirildi. Tədbirdə millət vəkilləri, icra hakimiyyəti rəsmiləri, təbibin nümayəndələri, Vətən müharibəsi əlillərinə kömək İctimai Birliyinin idarə heyəti və fəal üzvləri, tanınmış ictimaiyyət nümayəndələri, kütləvi informasiya vasitələrinin təmsilçiləri, həkimlər, şəhid ailələri və qazilər iştirak edərək çıxış etdilər. Çıxış edənlərin hər biri 44 günlük Vətən müharibəsində Vətən müharibəsi əlillərinə və iştirakçılarına tibbi xidmət göstərmiş həkimlərimizin peşəkar və vətənpərvərliklə dolu fədakar fəaliyyət Tədbirlə bağlı Vətən müharibəsi əlillərinə kömək İctimai Birliyinin icraçı direktoru Zamin Zeynal mətbuata açıqlama verərək qeyd etdi ki, 44 günlük haqq savaşında tibbi xidmət zamanı xüsusi fədakarlıq nümunəsi göstərmiş həkimlərimizə mənəvi dəstək və stimul vermək məqsədi ilə bir çox həkimlərimizin mükafatlandırılması ilə bağlı tədbir təşkil ediblər. İcraçı direktor onu da bildirdi ki, bu cür mənəvi dəstək ruhlu tədbirləri həyata keçirməkdə əsas məqsəd Ali Baş Komandan Cənab Prezident İlham Əliyev və 1-ci Vitse-Prezident Mehriban xanım Əliyevanın şəhid ailələri və qazilərə diqqət və qayğı ilə yanaşı tibbi xidmət göstərən həkimlərlə bağlı həyata keçirdikləri uğurlu işlərə ictimai dəstək olmaq, vətəndaş cəmiyyəti töhfəsini verməkdir. Tədbirimizin mahiyyəti də növbəti bir vətənpərvərlik təşəbbüsüdür, növbəti bir ictimai təşəbbüsdür. Bilirsiniz ki, dövlət başçısı cənab prezidentimiz İlham Əliyev və 1-ci Vitse-Prezident Mehriban xanım Əliyeva tərəfindən daima şəhid ailələrinə, qazilərə, tibbi xidmət sahəsində çalışan həkimlərimizə uğurlu işlər həyata keçirilməkdədir və biz də ictimai birlik olaraq bu dövlətin apardığı bu yöndə həyata keçirdiyi işlərə ictimai dəstək olmaq istədik, eyni zamanda vətəndaş cəmiyyəti töhfəsini vermək istədik. Təbii ki, qarşımızda hədəflər çox genişdir, milli vətənpərvər ruhlu tədbirlərimizi gələcəkdə də davam etdirməyi düşünürük. Bu yaxınlarda növbəti bir bu yöndə olan bir tədbirimizi də sizi dəvət edəcək, əlbəttə sizlərin iştirakı ilə qeyd edəcək. Yəni ictimai siyasi, vətənpərvər, milli vətənpərvər ruhlu tədbirlərimiz bundan sonra da uğurla davam etdiriləcəkdir. Bugün biz çox əhəmiyyətli bir tədbirin şahidi, iştirakçısıyıq. 44 günlük şanlı müharibəmizin və böyük əzimli qələbəmizin belə deyim ki, səbəbkarlarından biri olan, iştirakçılarından biri olan həkimlərimizin təltif edilməsi mərasimində bir az əvvəl iştirak etdik. Vətən müharibəsi əlillərindən kömək İctimai Birliyi əlbəttə ki, düşünürəm ki, çox böyük bir qədir bilənlik həyata keçirdir. Və ümumiyyətlə demək istəyirəm ki, bizim Azərbaycanın bu möhtəşəm qələbəsinin 3 əhəmiyyətli atributu var idi. Xalq, ordu və prezident birliyi. Tədbirin təşkilatçılarına öz minnətdarlığımı bildirirəm. Həqiqətən biz ora gedəndə hər birimiz öz könüllü surətdə birinci gündə, mən ayın 26-sından, 6-cı gün axşamdan, 27-ci gün səhər 9-da biz olmuşduq Füzulidə, diaqnostika mərkəzində və üstündən heç 1 saat, 2 saat keçməmiş üzrə başladı. İlk yaralılarımız, ilk nə bilim, əsgərlərimiz gəlməyə və biz də bütün həkimlər canla başla bunlara əlimizdən gələn qulluqları edirdik. Şahmon Qasımova, Elnur Ağayev, Muğan TV.